Araz çayı boyunca inşa edilmiş Araz ve Mil Muğan su anbarlarından birgə istifadə edilməsinin 50 illiyi münasibətilə yubiley mərasimi keçirilib. Azərbaycan ve İran hökumət nümayəndələrinin iştirak etdiyi mərasim sərgi ilə tanışlıqdan başlanıb. Naxçıvan Muxtar Respublikasının Başnaziri Səbuh Məhəmmədov, İranın Şərqi Azərbaycan vilayətinin valisi Məhəmməd Rıza Pur Məhəmmədi açılış nitqlərində Araz çayı üzərində Azərbaycan ve İran tərəfindən tikilərək 1971-ci ildə birgə istismara verilmiş, həcmi 1 milyard 350 milyon kubmetr olan Araz su anbarı, həmçinin Araz su elektrik stansiyası ve hər iki ölkənin ərazisində 400 min hektar sahənin suvarılmasını təmin edən Mil Muğan su anbarının regional əməkdaşlığın inkişafında əhəmiyyətini diqqətə çatdırıblar. Ümumi su tutumu 1 milyard 350 milyon metrekub olan su anbarının istismara verilməsi elektrik enerjisi istehsalı ilə yanaşı Azərbaycan və İran tərəfinin 10 minlərlə torpaq sahələrini, hektar torpaq sahələrini suvarma suyu ilə təmin edir. 2020-ci il ərzində Muxtar Respublikanın Araz su elektrik stansiyasında 64 milyon 961 min kilovat saat elektrik enerjisi istehsal olunmuştur. Bugün həm mədəni sərvət, həm də bölgə insanları üçün iqtisadiyyatın həyat arteriyası olan, bir çaydan daha üstün məna daşıyan Araz çayı ətrafında toplaşmışıq. Bu çay geniş əməkdaşlığımız üçün üzümüzə açılan böyük bir dünyanın nümunəsidir. İnşallah ki, sabahın işıqlı günləri üçün əməkdaşlığı davam etdirəcəyik. Dağlıq Qarabağ münaqişəsinin bitməsinə və bölgədə davamlı sülhün bərqərar olmasına dair razılıqları nəzərə alaraq, bütün ölkələrin əməkdaşlığı üçün yaxşı bir fürsət yaradılıb. Azərbaycanla hər cür əməkdaşlığa hazırıq. Tədbirdə çıxış edən Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri Zaur Mikayılov və İranın Energetika Nazirinin su məsələləri üzrə müavini Qasım Tağızadə mövcud su ehtiyatlarından daha səmərəli istifadənin təmin olunması və Araz çayı üzrə əməkdaşlığın bundan sonra da davam etdiriləcəyini deyiblər. Energetika Naziri Pərviz Şahbazov da çıxışında Araz və Mil Muğan su anbarlarını ölkələrimiz üçün sosial-iqtisadi obyektlərdən daha çox uzun müddətli əməkdaşlıq körpüsü adlandırıb. Həqiqətən də dünya təcrübəsində nadir hallardır ki, iki ölkə arasında uzun müddət ərzində, yarım əsr müddəti ərzində olduqca uğurlu bir əməkdaşlıq olubdur və bu da elə onun nəticəsidir ki, bugün biz bu uğurlu əməkdaşlıq nəticəsində əldə etdiyimiz uğurları təsdiq edərək növbəti addımlar haqqında fikirləşirik. Azərbaycanla İran arasında energetika və su təsərrüfatı sahəsində növbəti layihələrin reallaşdırılması haqqında danışıqlar aparırıq. Ordubad demək elektrostansiyasının tikintisi məsələsində müzakirə etdik. O tikintinin davam etdirilməsini müzakirə etdik və hər iki tərəf belə bir qərara gəldi ki, artıq bir həftə sonra Ordubad elektrik stansiyasının tikintisinin davamı həyata keçiriləcək və bu istiqamətdə lazım olan demək bütün sənədlər, icazələr İran tərəfindən artıq verilibdir və demək, təxminən bir həftədən sonra orada bu işlər daha da sürətlə davam etdiriləcək. İranın energetika naziri Reza Ardakanyan da Araz çayını iki ölkə arasında sülh və dostluğun simvolu adlandırıb. Mərasimdə Araz və Mil Muğan su anbarlarının istismarı və birgə əməkdaşlıq tarixinə dair hər iki ölkə tərəfindən hazırlanmış qısa metrajlı sənədli filmlər nümayiş etdirilib. Sonda Araz və Mil Muğan su anbarlarının istismarı üzrə birgə komissiyanın və 50-ci görüşün protokolu imzalanıb.